İndi çox önəmli bir məsələdən danışacağıq. Tənbəl fəndi deyirlər el arasında. Hazır qidalar var. Üstünə qaynar suyu əlavə eləyirsən, olur hazır yemək. Amma tələbə yeməyi. Bəli, deyirlər ki, zərərləri də var. İndi ondan danışacağıq. Asan bişən, dəhşət dadlar verən hazır qidalar uşaqların və yetkinlərin daha çox xoşuna gəlir. Təbii ki, şüur altına təsir edən bu qidaların reklamları da fərqində olmadan insanları bu məhsulları almağa məcbur edir. Paketləşdirilmiş və hazır qidalar əsasən bizə kənar ölkələrdən gətirilir və şübhəsiz ki, uzaq ölkələrdən gəldiyi üçün ən az ona görə müxtəlif temperatur rejimlərinə dözür, yəni istiyə, soyuğa və s. Paketlənmiş qidaları alan zaman mütləq onun etiketini oxumaq lazımdır. Yararlılıq müddəti yarıdan keçmiş, paketlənmiş qidanı almaq məsləhət görülmür. Adətən buraxılma tarixi olmur, son yararlılıq müddəti olur. Əgər görsələr ki, az qalıb, belə qidalar almaqdan imtina etsinlər və əksər hallarda bu cür qidaları mütləq termik emaldan keçirsinlər, yəni müəyyən temperatura məruz qoysunlar. Lakin ekspertlər bu cür hazır qidalarla bağlı xəbərdarlıq edir. Tərkibinə elə maddələr qatılmışdır ki, onlar uzun müddət qurumuş şəkildə o paketlərin içərisində saxlanılır və onları suya atıb sup əldə etmək mədə bağırsaq sistemində həm mədə şirələrinin, həm mədə turşuluğunun dəyişməsinə, orqanizmə mədə yarasının, bağırsaq yarasının yaramasına gətirib çıxarır. Bu tip hazır qidaların tərkibində konservantlar olduğu üçün həzm prosesi yavaş gedir. Tərkiblərində hidrogenləşmiş trans yağlar var da ya, təbii ki, çəkiyə böyük təsirləri var. Əlavə olaraq yağ ala bilərik, insanlar tip 2 diabetə yoluxub da bundan da ekstra çəkilər ala bilərlər. Bundan başqa, konservləşdirilmiş məhsullarda istifadə etdikdə orqanizmin suya tələbatı çoxalır. Bu da orqanizmdə bir çox problemlərin pozulmasına gətirib çıxarır. Xüsusilə yaşlı insanlarda qan təzyiqi, ürək-damar sistemi tərəfindən olan bir problemlərin yaranmasına, ayaqlarda şişkinliyin əmələ gəlməsinə və digər fəsadlara törədə bilir. Əlavə təsirlərinə gəldikdə isə bu tip məhsulların istifadəsi uzun dönəmdə ürək qan-damar sistemi xəstəlikləri, tip 2 diabet dediyimiz şəkər xəstəliyi və xolesterol yüksəkliyinə səbəb olur. Bütün bunları nəzərə alıb bu cür qidaların görünüşünə aldanmamalı və bacardığımız qədər diqqətli olmalıyıq. Çünki sağlamlığımız birinci növbədə özümüzdən asılıdır.